Salam, Real Intervi efirdədir. Həm söhbətimiz Çex Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Milan Sedlaçikdir. Gospodin Pasov, Cənab səfir, hər vaxtınız xeyir. İlk növbədə sizə müsahibəyə görə dərin minnətdarlığımızı bildiririk. Mən də sizə sizinlə ünsiyyətdə olmaq təklifinizə görə dərin minnətdarlığımı bildirirəm. Siz ümumiyyətlə nə qədər vaxtdır ki, Azərbaycandasınız? Mən artıq 2 ildir, daha doğrusu 2 il 3 aydır ki, Azərbaycandayam. 2 года и 3 месяца. 2 года 3 месяца. Вот за этот период как европейский 2 il 3 ay. Bu müddətdə Avropalı diplomat kimi Azərbaycan haqqında hansı təəssüratlarınız formalaşıb? Təbii ki, diplomatik missiyanıza qədər də Azərbaycan barədə məlumatlarınız var idi. Вашего приезда. Но какие впечатления у вас создалось вот последние 2 лет о нашей стране? Да, знаете, я уже как-то за этих 30 лет, когда я Мен 30 ildir ki diplomatiya sahəsində çalışıram. Dünyanın bir çox ölkələrində çalışmışam və hər yerdə yaxşı və ağıllı insanlara rast gəlmişəm. Hər yerdə gözəl təbiət ünsiyyətdə olmuşam. Mən Xəzər dənizinin o biri sahilində, Qazaxıstanda da çalışmışam. Orada 3 il səfir vəzifəsində işləmişəm. Elə sizi efiriniz vasitəsilə Azərbaycan televiziya məkanının imkanlarından istifadə edərək demək istəyirəm ki, burada mənim çox xoşuma gəlir. Mənim təqaüd vaxtım da yaxınlaşır. Bakı şəhərini isə çox sevirəm. Bakı mənə bir sıra Avropa ölkələrini xatırladır. Məsələn, Viyananı, Parisi, hətta Praqa şəhərlərini belə məndə xatırladır. Bu birinci məsələ. İkinci məsələ isə sizin ölkənizin tərəfdaşları ilə işləməkdir. Onlar da çox yaxşı iş gedir. Onlar çox praqmatikdirlər. Buna görə də onlarla, sizin nümayəndələrlə işləmək çox yaxşıdır. Mən, məsələn, Amerika Birləşmiş Ştatlarında, Cənub Şərqi Asiya ölkələrində, Mərkəzi Asiyada, Rusiyada, Avstriyada işləmişəm. Buna görə də məndə müqayisə etmək üçün əsaslar var. Buna görə də deyə bilərəm ki, burada olmaqdan çox razıyam və çox xoşuma gəlir. Və sizin də burada olmağınızdan məmnunam. Siz Bakını qeyd etdiniz. Məsələn, 20-ci əsrin əvvəllərində bir sıra çex memarlar Bakıda çalışıblar. Bu səbəbdən demək olar ki, Bakıdakı bəzi tarixi binalarda çex memarlarının da əməyi var. Azərbaycanla Çexiya arasında tarixi bağlar mövcuddur. Amma hazırda bizim ölkələrimiz arasında eyni zamanda tərəfdaşlıq əlaqələri ən yüksək həddədir. Hökumətlər arası, parlamentlər arası komissiyalar fəaliyyət göstərir. Hazırda iki tərəfli münasibətlərimizi necə xarakterizə edərdiniz? Bizim hansı üstünlüklərimiz var? Diplomatik səviyyədə də qeyd olunur ki, bizim diplomatik əlaqələrimiz ən yüksək səviyyədədir. Bu həqiqətən belədir. Doğrudan da mən düşünürəm ki, Çex Respublikası üçün Azərbaycan ciddi ölkədir. Biz partnyordan da artıqıq. Bir sıra sahələrdə əməkdaşlığımız var. Xüsusilə iqtisadiyyat sahəsində. Məsələn, energetika sahəsinə aid olan bir sıra müştərək layihələrimiz də var. Bilirəm ki, bizdə olduğu kimi sizdə də su çatışmazlığı var və bu isə deməkdir ki, bu istiqamət üzrə də layihələrimiz var. Bu əməkdaşlıq və əlaqələr hər zaman iqtisadiyyata əsaslanır. Bu əlaqələr insanlar arasında əlaqələrin inkişafına təkan verir. Biz burada çoxlu layihələr həyata keçirəcəyik. Bu hər iki tərəfdən böyük hünərdir. Energetika sahəsi həm sizin, həm də bizim ölkəmizi maraqlandırır. Azərbaycan bugün Çex Respublikasında ən əsas neft təchizatçısıdır. Son rəqəmlərə əsaslansaq, deyə bilərəm ki, istehsalımızda 40-45% neft Azərbaycandan alınır. Bir il bundan əvvəl qazla bağlı əməkdaşlıq sazişi imzalanıb və bütün bunlar ölkənin sənayesi üçün zəruridir. Bəs hələ də inkişaf etməyən sahələr varmı ki, onları inkişaf etdirməyə ehtiyac duyulur? Mən istərdim ki, bizim sahibkarlar, firmalar Qarabağda işləsinlər. Hələ ki, biz həmin ərazilərdə layihələr həyata keçirməyə nail ola bilməmişik. Amma imkanlarımız var. Sizin də qeyd etdiyiniz kimi, bizdə iqtisadi məsələlər üzrə hökumətlər arası komissiya fəaliyyət göstərir. Mən bu komissiya çərçivəsində bu problemi həll etmək istəyirəm ki, firmalarımız Qarabağda həyata keçirilən iqtisadi layihələrdə iştirak edə bilsinlər.
есть какие-то предложения от ваших? Бәс сезнең кейд иттеңиз şirketләр тарафыннан хансыса тәкъдимләр конкрет бармы? Вы, наверное, с ними в контакте. Есть такие, как я уже говорил, это прежде всего энергетические фирмы. Мен бәяк икътисади мөнәсәбәтләребезне энергетика амилен кейд иттем. Бәле, бу şirketләр кичек электростанцияларла мәшгул булдылар. Экологик җәһәттән бу тәмиз сәнәйе мәлкәләр мараклы технологиядыр. Ve bu texnologiyadan burada 2 ildir ki istifadə olunur. Bu artıq etibarlıdır. Deməli energetika, kiçik elektrik stansiyaları və Qarabağda hər şey ağıllı şəhərlər prinsipi üzərində qurulur. Biz bu sahədə də imkanlarımızı təklif edə bilərik. Вот вы говорили о освобожденных территориях. Как вообще Siz işğaldan azad edilmiş əraziləri qeyd etdiniz. Ümumiyyətlə, Çexiyə həmişə Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib. Bu baxımdan Çex Respublikasının təmsilçisi olaraq Cənubi Qafqazda Azərbaycanın qələbəsindən sonra yaranmış vəziyyətə münasibət bildirmənizi xahiş edirəm. Bəli, biz Azərbaycanın ərazi bütövlüyünü dəstəkləmişik. Çünki hələ 90-cı illərdə BMT-nin buna qədər 4 qətnaməsi var idi. Bir də ki, bizim eyni tarixi təcrübəmiz var. İkinci Dünya müharibəsindən sonra da biz öz ərazilərimizi itirdik və çox çətinliklərlə onları qaytardıq. Sizi yaxşı başa düşürük buna görə. Azərbaycan ərazi bütövlüyünü də həmişə müdafiə etmişik. Artıq bu ərazi bütövlüyünüz bərpa olub. Mən buna görə çox şadam. Və biz çox istərdik ki, yaxın vaxtda sülh sazişi imzalansın. Bu hər iki ölkə üçün, hətta buna qarşı olan tərəflər üçün də sərfəli olardı. Azərbaycan данный момент обеспечивает европейских 8 евро. Azərbaycan bu gün Avropanın 8 ölkəsini qaz ilə təchiz edir. Bu 2022-ci ildən başlayaraq Azərbaycanın strateji mövqeyinə çevrilib. Bilirsiniz ki, Avropanın cənub hissəsində hazırda interkonnektorlar fəaliyyət göstərir. Siz bayaq neftdən danışdınız. Bəs Çex Respublikası üçün qazla bağlı hansısa dividendlər mövcuddurmu? Gələcək üçün hansısa planlar varmı? На будущее. Не только планы, я уже говорил, что Mən qeyd edə bilərəm ki, SOKAR-la Çexiyanın müvafiq şirkəti arasında qazla danışıqlar aparılıb. Həm bizim baş nazirimiz, həm də Azərbaycan prezidentinin birbaşa tapşırığına əsasən bizim energetika şirkətimiz olan ÇES və SOKAR birlikdə çalışacaqlar. Bu tapşırıqlar icra olunacaq və bu sahə üzrə əsas addımlar da atılıb. Выполнено, да. Также есть и в этой отрасли мы сделали основные и самые главные шаги. Ага. Господин посол, после начала Cənab səfir, Rusiya-Ukrayna müharibəsinin başlanmasından sonra Avropada bir çox şeylər dəyişdi. Hazır ki, müharibə Çexiyaya necə təsir edir? Hansı problemlər və məhdudiyyətlər var? Ümumiyyətlə, Çex Respublikasının siyasətində dəyişən nələr olub? Например, я не знаю, ограничения или что изменилось вообще в политике Чешской Республики в данный момент? Məsələn, adi, sıravi çex vətəndaşı bunu öz həyatında necə hiss edir? Я думаю, что очень важно это повлияло на нашу жизнь, потому что, знаете, они как-то были нарушены. Bu müharibə bizim həyatımıza çox təsir elədi. Bugünkü tərzdə desəm, narrativlər pozuldu. 90-cı illərdən başlanan işlər artıq dayanıb. Mən düşünürəm ki, bu müharibə hər kəsə təsir edir. Təəssüf ki, Avropada sərhədlərimizin yaxınlığındakı bu dəhşət hələ də davam edir. Hər kəs, hamımız bunu hiss edirik və ümid edirik ki, bu yaxşılığa doğru bitər. Hazırda bizdə Ukraynadan 300 min qaçqın var. Onlar ordu işlə təmin ediliblər, işləyirlər. Bundan bağlı hər hansı bir problem yoxdur. Hətta bizim iqtisadiyyatımıza da çox yaxşı kömək edirlər. Mən həmişə ümid etmişəm ki, bəşəriyyət, insanlar az da olsa tarixdən öyrənəcəklər. Amma biz bugün hər şeyin təkrar olduğunun şahidiyik. Biz bu səhvləri təkrar etməməliyik. Çünki səhvlərdən sonra hər şey bitəcək. Aha. Sayın Pasol, вот как вы думаете, в данный момент Азербайджан является стратегическим партнёром Европейского союза? Cənab səfir, hazırda Azərbaycan Avropa İttifaqının strateji partnyorudur. Biz artıq sizinlə energetika, qaz və neft barəsində danışdıq. Əgər siyasi məsələlərdən danışırıqsa, Azərbaycan bugün Rusiya və Ukrayna üçün dialoq platforması kimi çıxış edə bilərmi? Yəni, Azərbaycan müharibə edən iki ölkə arasında danışıqlar üçün platforma ola bilərmi? Azərbaycan prezidentinə elə bu günlərdə Çernobil forumunda məhz bu sualı verdilər. Bəs siz bir diplomat kimi necə düşünürsünüz? Чернобыль задали этот вопрос. Модератор из Евросоюза задал этот вопрос. А вы как считаете, как дипломат?
Bilirsiniz ki, ölkənin səfri yalnız iki tərəfli əlaqələrə cavabdehdi. Bu isə o deməkdir ki, Azərbaycan və Çexiyanın iki tərəfli münasibətlərindən danışmaq olar. Sualınıza gəldiydi isə, bu artıq ümumi məsələdir. Mən diplomat kimi yox, insan kimi danışa bilərəm. Bunu mən özüm üçün təsəvvür edə bilərəm. Çünki əgər kimsə bu müharibənin sona çatmasında maraqlıdırsa, bu qəbul edilən haldır. Hətta Azərbaycan da düşünürəm ki, bunu edə bilər. Azərbaycan Ukraynanı müdafiə eləyir. Rusiya ilə də çox yaxşı əlaqələri var. Milan Sedlaçek kimi mən bunu özümə təsəvvür edə bilərəm. Amma bu başqa səviyyələrdə əldə olunur. Bəs sizcə bu diplomatik səviyyədə necə ola bilər? Я могу себе как Милан Седлачек это представить, но это решается где-то. Бәс дипломатик səviyyədə? Tutalım siz diplomat yox, bu sahədə ekspertsiz. Эксперт по дипломатии. Я уже ответил, что я могу себе это представить, потому что даже как дипломат, если здесь Мен artıq cavab verdim ki, bunu özüm üçün təsəvvür edə bilərəm. Çünki Azərbaycan Ukrayna arasında yaxşı münasibətlər var. Onlar da həmişə Azərbaycan ərazi bütövlüyünü dəstəkləyiblər. Rusiya da burada yaxşı əlaqələr qaradı. Bir diplomat kimi bunu özüm üçün mən təsəvvür edə bilərəm. Sadim Pasov, вот февраля этого года после президентских выборов. Cənab səfir, bu ilin fevralında prezident seçkilərindən sonra Çex Respublikasının prezidenti Azərbaycan prezidentinə təbrik məktubu ünvanladı. O məktubda bir çox xüsusi məqamlara toxunmuşdu. Azərbaycan və Çexiya sülh və diyaloqun möhkəmlənməsi üçün birlikdə çalışacaqlar. Bu həmin məktubdan sitatdır. Bunu necə şərh edərdiniz? Hansı birgə səylərdən söhbət gedir? О каких усилиях речь идёт? Я думаю, что это есть дипломатическая. Мен hesab edirəm ki, bu diplomatik məsələdir. Yaxşı və birgə işləmək arzusudur. İki ölkənin rəhbəri bu barədə danışırsa, o zaman həmişə sülh üçün imkanlar var. Bizim əlaqələrimiz çox yaxşıdır. Məsələn, sizin prezident bizim baş nazirlə bir neçə ay bundan əvvəl görüşdü. Bizim baş nazir böyük məmnuniyyət heyəti ilə bura COP29-a gəlir. Həmişə bu görüşlərdə faydalı nələrsə olur. Faydalı olmaq yaxşı əlaqələrsə artıq sülh deməkdir. Господин посол, вот сейчас только что вы напомнили COP29. Siz elə indicə Bakıda keçiriləcək COP29-u qeyd etdiniz. Siz bayaq suyu misal çəkdiniz. Qeyd etdiniz ki, su ilə bağlı problemləriniz mövcuddur. Çexiya iqlim dəyişikliyində daha hansı problemlərlə üzləşir və Çexiya iqlim dəyişikliyi ilə əslində necə mübarizə aparır? И как Чехия борется с изменением климата в данный момент? Но какие у вас проблемы вот в данный момент? То есть я думаю, что всемирная проблема вот сейчас это есть. Çexiyada havanın tez-tez dəyişməsinə şahid oluruq. Düzün desəm, buna öyrəşmişik. Məsələn, 35-37 dərəcə temperatur müşahidə edilir. Bizim gənclik dövrümüzdə belə deyildi. Mən Bakıdan Çexiyaya getmişdim. Ümid edirdim ki, orada bir qədər sərindir, amma məlum oldu ki, orada istidir. Küçələr bomboşdu. Lockdown kimi. Bu çox uzun çəkdi. Demək olar ki, bir ay. Bizdə çox belə olmurdu. Bir gün, iki gün olurdu, amma bir ay çəkmirdi. Bu, havanın tez-tez dəyişməsindən xəbər verir. Havanın hərarəti anidən qalxır və düşür. Məsələn, indi 15 dərəcədir. Ötən həftə isə 35 idi. Yəni, qəfil hərarət düşür. Bu, artıq normal deyil. Bundan başqa quraqlıq var. Bizim bəzi regionlarımızda su çatmır. Və bu, çox böyük problemdir. Bilirəm ki, eyni problem burada da var. Araz və Kür çaylarında. Elə Xəzər dənizində də su çəkilir. Bəli, Xəzər dənizi. Bizdə problem bundan ibarətdir ki, su çatışmazlığı təsərrüfat regionlarında müşahidə edilir. Həmin regionlarda kənd təsərrüfatı təyinatlıdır. Bu isə ölkə üçün problemlər yaradır. Biz bununla məşğul oluruq, bunu həll etmək istəyirik. Biz yaxşı danışıqlar aparmışdıq. Sizin və bizim suya məhsul olan təşkilatlarımız istəyir ki, görüşü bu problemi müzakirə etsinlər. Diqqəti su ilə bağlı problemə cəmləşdirsinlər. Bunu həll edəcəyik. Çünki bizim üçün həyati məsələdir. Как люди, например, Bəs sadə vətəndaşlar bu problemin öhdəsindən necə gəlirlər? Onlar artıq öyrəşirlər. İstavalarda şəhər lockdowna bənziyirdi. Bir neçə gün 37 dərəcə isti oldu. Bunun öhdəsindən çalışırıq ki, gələk. Çünki bizim başqa çarəmiz yoxdur. Siz elə indicə iqlim dəyişikliyi ilə mübarizədə birgə səylərdən danışdınız. Su çatışmazlığı ilə mübarizədən savayı, iqlim dəyişikliyinin başqa hansı fəsadları ilə mübarizə aparılır? Təbiətə birgə yanaşma, insanları öyrətməkdən başlayır. Təbiətlə necə rəftar etməliyik? Hava hərarətinin qalxıb düşməsinə hazırlıq. Bütün bunlara hazır olmaq lazımdır. Çünki təbiət öz başına hərəkət edir. Biz nə qədər hazır olsaq da, təbiət qəfildən öz sözünü deyir. В данный момент
Azərbaycan является ещё Азербайджан hazırda Avropa üçün nəqliyyat logistika mərkəzidir. Biz Zəngəzur dəhlizinin açılmasını gözləyirik. Aydındır ki, bu Çindən Avropaya qədər daşınma prosesini təmin edəcək. Hazırda Çex Respublikasının Zəngəzur dəhlizinə marağı nədən ibarətdir? İnteresi Çexiyi, Çexki Respublikə данный момент. Bu вот в этом плане. Ну, мы уже работали на ваших железных дорогах здесь, как-то по вот этот реконструкция, так мы бы Biz dəmir yolları ilə bağlı layihələr, daha doğrusu, rekonstruksiya layihəsi üzərində çalışmışıq. Şirkətlərimiz isə bundan çox razıdır. Bu dəhlizdə də işləməkdən məmnunam. Azərbaycanın yerləşdiyi məkanə gəldiyi də isə qeyd edə bilərəm ki, bu şimal-cənub, şərq-qərb dəhlizlərinin qovşağındadır. Bu dəhliz hər kəs üçün, eləcə də Çex Respublikası üçün faydalı olacaq. Bilirsiniz ki, nəqliyyat problemi müasir dünyamızın problemidir. Bu yollar açılsa hamımız üçün faydalı olar. Çinin bugün böyük potensialı var. Biz bunun üzərində çalışmalıyıq. Zəngəzur dəhlizi bizim üçün çox vacibdir. Bu istiqamətdə də fəaliyyət göstərməyimiz çox yaxşı olardı. Cənab səfir, müsahibiyyə görə sizə dərin minnətdarlığımızı bildiririk və əlbəttə ki, uğurlar diləyirik. Gəlişinizə və müsahibiyyə görə sizə minnətdarlığımı bildirirəm. Azərbaycanla Çex Respublikası arasında daha sıx əlaqələr ümid edirik. Şəxsən mən və həmkarlarım bunun üçün hər şey edəcək. Ən əsası ümid edirik və inanırıq. Bir daha minnətdarlığımızı bildiririk. Həm söhbətim Çex Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Milan Sedlaçik idi. Salamat qalın.